Azərbaycanda çap mediasının durumu artıq uzun illərdir ki, yaxşı vəziyyətdə deyil. Poliqrafiyadan başlamış, yayma, satışa dək hər bir istiqamətdə durğunluq var. Bizdə fikir mətbuatı, fikir mediası, kağız mediasında da, jurnalda da yayıldı, amma xəbər, məhz xəbərləmək bu yayılmadı. Bu sözsüz ki, ictimai siyasi quruluşdan da gəlirdi, bir çox başqa şərtlərdən də irəli gəldi. Gözü biz qəzet deyirik də adına. Gazet dedik. Biz birdenbire İtalyan sözünü götürdük. Ama diye ki İngiliz sözü newspaper. Yani haber kağıdı. Haber, gazet hırda pul demeydi de. Hırda pul gazet de o sözdendi. Biz hırda pul verip nesi aldık. O da neyse de fikirdi, elandı, ne bileyim reklamdı falandı. Ama biz haberi almadık. Ama bu da mədəni fərqidir. Ama Avropanı götürəndə, hep de Avropanı İngiliz dilli bir yerlerin hamısını götürəndə onlar haberi aldılar. Xəbər kağızı. Onlar üçün orada olan fikir əsas deyildi. Şərhlər əsas deyildi. Nə baş verir? Nə baş verir və bu əsasıdır. Kütləvi informasiya vasitələrində peşəkarlıqla, ixtisaslaşma ilə bağlı problemlər də mövcuddur. Bu və ya digər resursun kütlə informasiya vasitələri olaraq fəaliyyət göstərməsi üçün minimum standartlar, hətta qanunvericilik səviyyəsində normalar olmalıdır. Peşəkarlıq üçün də artıq nədəsə ixtisaslaşmaq lazımdır. Bu reportör kimi xəbər reportörü da ixtisaslaşır, o biri şərhçi kimi ixtisaslaşır, bir başqası redaktor kimi ixtisaslaşır, o biri aparıcı, o biri menedjer kimi bu media vasitəsini idarə eləmək üçün, yönətmək üçün ixtisaslar. Bütün bunlarda biz yetərincə, belə deyək, yetərincə peşəkar olmadıq. Çox güzel nümunələr var, amma bu bütövlükdə o dərəcədə yayılmadı ki, o dərəcədə yayılmadı ki, möhkəm şeyini, nə deyim, möhürünü bassın cəmiyyətə. Elə bu peşəkarlığın davamı olaraq da kütləvi informasiya vasitələri haqqında qanunla sosial media resurslarında de-facto jurnalistik ilə məşğul olan saysız-hesabsız blogger, vlogger, viner, youtuber və müxtəlif digər adlarla çağırılan yeni media təmsilçiləri var. Onların fəaliyyətinin də Azərbaycanda faktiki olaraq qanunvericiliklə tənzimlənməsinə ehtiyacı var.